O heç havaya aidiyyatı yoxdur. Deyim sizə ki, yəni, yayda da, payızda da, qışda da, qəşən-qəşən xəmir xorələrindən nuş eləmək olar. Niyə də yox? Hər vaxtınız xeyirli olsun, dostlar. Elə əməkdaşlarımızla burada bu barədə danışırdıq ki, yayda, yayın istisində xəmir yeməyini kim yiyir axı? İstəyir börək olsun, istəyir nə bilim, peyraşki olsun, istəyir qutab olsun. Niyə də yox? Yayda məgər kim qutab yemir ki? Hələ qutabı yiyirsən, qutabın üstündən, yox, qutabın üstündən yox. Qutabdan qabaq düşbərə yiyirsən, düşbərədən sonra qutab yiyirsən. Va bunun dadı, ləzzəti bambaşqa olur. Hər vaxtınız xeyirli, uğurlu olsun. Yenə də mən, Ağa Kərim, sizinləyə mətbəxin ağasında. Bugün bəli xəmir yeməyimiz var və bu xəmir yeməyində, xəmir xorəyində, böreğimizde böyle diye hususiyle nelerden istifadə edeceğim, necə hazırlayacağım, bunun özelliği nelerden ibaret olacak, bak bu barədə sizin için danışacağım. Ne hazırlayıram? Pide hazırlayıram. Əhsən, bəli, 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 pide hazırlayıram bu formada. Müəyyən formasına görə bu acar xaçapurisinə oxşasa da elə pidenin bu xüsusiliyi, gözəlliyi məhz bunun bax bu formada olmasıdır. Sobadan küveyt götürürəm. Dünəndən sualımız qalıb, hələ də cavabı tapılmayıb. Belə bir sual vermişdim dünən ki, bəs smetan, bəli. Smetan nədir? Dedilər xama, dedim yaxşı. Smetanın xamadan başqa qarşılığı nədir Azərbaycan dilində? Başqa cür onu səsləndirsək, xama deməsək, ona başqa nə ad vermək olar, necə adlandırmaq olar? Bax, bu bir sual halına gəldi və siz izləyicilər üçün oldu bu. Bilənlər bizə zəng edirlər, deyirlər ki, Ağa Kərim, biz bilirik ki, onun adı, bax, budur. Mən dedim dünənlər ki, Qarabağ bölgəsi, İravan, Qərbi Azərbaycan tərəf, İravan tərəfin, Borçalı mahal tərəfi, bax, oranın əhalisi o tərəflərdə yaşamış, o tərəflərin insanları bu sualıma cavabı daha tez tapacaqlar. Odur ki, cavabı hələ də gözləyirəm, amma hələ də cavab gəlməyib. Mən sizin üçün pide hazırlayıram. Burada pidedən sucuqlu formasında da eləmək olar. Qalır içliyi artıq sizə məxsusdur. Seçim artıq sizindir. Mən bunun içərisinə biber salçası əlavə edirəm. İstəsəz pomidor salçasından da çəkə bilərsiniz. Artıq zövq məsələsi sizə qalır. Bunun içərisinə biber salçası əlavə edirəm. Biber salçasının üstündən əlavə edəcəm sosisləri. Qalın sosislərdən istifadə edirəm. Bunları bax, bu formada qəşən-qəşən bir-birinin üstündən yığırıq. Davam edirəm pidemi yığmağa. Qat-qat xəmirdən istifadə edirəm. Heç də əlavə hansısa bir xəmirin yoğurulmasından yox. Hazır, rahat, işimi rahatladacaq. Əslində bu xəmiri yoğurmaq, onu hazırlamaq mənim üçün su içmək kimi bir işdir. Sadəcə olaraq mən burada hər zaman olduğu kimi bugün də sizin üçün İşinizi rahatlayacaq və sizin mətbəx sevginizi, mətbəx sevdanızı artıracaq köməkliklərimi göstərmək istəyirəm ki, bunlar sizin üçün yüngül olsun, rahat olsun, mətbəxdən qaçmayasınız, mətbəxdən çəkinməyəsiniz. Alo. Alo. Hər vaxtınız xeyir olsun. Salam əleyküm. Kim ilə danışırıq? Rahib. Bey, xoş eşitdik sizi, xoş, yaxşı ki zəng etmişsiniz. Və deyin görək, hansı bölgədənsiniz? Gəlin, əvvəl ondan başlayın. Zaqatavadan. Amma xaricdə yaşayıram. Amma xaricdə yaşayırsınız? Bəli, yox, indi hal-hazırda vətəndəyəm, yayla bağlı gəlmişik. Səhhətə görə gəlmişsiniz. Bəli, bəli. Bəs harada olurdunuz daha çox? Rusiyada yaşayırıq. Rusiyada. Rusiya artıq demək olar ki, xaric deyil. Bizdə artıq o qədər get-gəlirlər var ki, demək olar ki, artıq elə bir yer kimi olub. Ona görə də deyək ki, çox adamlar xaric kimi hesab etmir. Rahib bəy, deyin görək, smetanın Azərbaycanca qarşılığı nədir? Mən bilən xama olmalıdır. Xamanı mən dedim. Yəni, xamadan başqa onun bir qarşılığı da var. O nədir? Qaymaq, bəlkə. Qaymaq. Yox, təşəkkürlər. Təşəkkürlər zənginiz üçün. Minnətdaram, Rahib bəy. Çox sağ olun. Diqqətiniz üçün də təşəkkürlər.
bütün Rusiyada, hal-hazırda Rusiyada yaşayan həm vətənlərimizi salamlayıram və onlara hər zaman olduğu kimi istər-istəməz nə qədər olmasa qürbət yerdədirlər, qərib yerdədirlər və qərib yerdə olan bütün həm vətənlərimizi hər zaman Allaha tapşıraraq, Allah onların başının üzərində olsun, xətadan, bəladan hər zaman uzaq olasız deyirəm. Çünki nə olursa olsun, insan öz vətənində, öz yerində, öz əlində, öz obasında çox rahat olur. Burada qohum, əqrəba, istədiyin vaxt birdən başın ağrıya və sənin yanında dərhal ola biləcək qohum, əqrəban hər zaman yanındadır, buradadır. Amma qərib yerdə olanda istər-istəməz adam biraz yarançılıq içərisində olur, narahat olur. Ən gözəli elə vətəndir, vətən gözəldir, vətən yaxşıdır. Şair demişkən, deməli, pidemizi hazırladım, pideni göndərdim, sobaya keçid alıram, artıq burgerə. Yayda daha rahat hazırlanan və ləzzətli, dadlı yeməklərdən, tez bazar hazırlanan yeməklərdən biri də məhz burgerdir. Çox uşaqlar burgeri çox sevirlər, çox gənclər burgeri çox sevirlər. Əhsən, onun cheeseburgeri var, bəli, cürbəcür, yəni pendirli burgeri. Mən bugün pendirlisindən də eləyəcəm. Sadə formasında edəcəm. Necə, nə cür, hansı formada? Əslində, onun içərisində soğan da vurmaq olar. Soğan vurulmalıdır da, dadlı olur, ləzzətli olur. Mən bugün bizim əməkdaşlarımızın istəyi ilə onun içərisində soğan qatmayacağım. Soğanı birbaşa ətə qatacağım. Əslində, mən bunu hər dəfə bişirəndə ətə soğan qatmırdım. Əti soğansız eləyirdim. Sadə qara tükəni duzdan istifadə edirəm. Yalnız əti qəşən döyürdüm. Döyəndən sonra onu tavada bişirirdim. Bişirəndən sonra isə soğanı nazik halqalar doğranılmış şəkildə burgerin arasında onunla birlikdə servis edirəm. Amma bu dəfə dostlarımızın istəyi ilə mən bir balaca burgerin texnologiyasını dəyişdim. Dedilər ki, Aqil, bizim operatorumuz Aqil dedi ki, burgeri yiyirsən, bir də görsən, burger işlə, soğan ağzında belə uzanır, halqaları doğrayırsan onu. Məsələn, soğan ağzında belə uzanır, istər-istəməz yaxşı görünmür, gözəl görünmür. Usta onu bir balaca necə eləmiyorlar? Qatdım onu ətin içərisində. Bir zəngimiz var, zəngimizi alaq. Alo. Alo. Salam əleyküm. Salam əleyküm, hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyirli, uğurlu olsun. Necəsiniz? Təşəkkürlər, İqrar bəy. İqrar bəy, bəli. İqrar bəy, nə gözəl adınız var. Sağ olun, çox sağ olun. Heç vaxtı düzülmüşəm, belə bir ad eşidməmişdim. Görsünüz ki, hər şey birinci dəfə maraqlı olur. Bəli. İqrar bəy, sualıma cavab bilirsinizmi? Çalışaram, bilim də. Aha, smetan Azərbaycanca nədir? Smetan mənə elə gəlir ki, bu yəqin küncütlü şor var da. Küncütlü şor? Hə, şor. Təəssüf, təəssüf İqrar bəy. Minnətdarıq. Çox sağ olun, çox sağ olun zənginiz üçün. Amma küncütlü şor hara, smitan hara, belə həqiqətən də qəribə oldu, qəribə oldu. Redaktorumuzdan bir cavab gəlir. Əhsən, əhsən, təngim, redaktorumuz haradan idi? Qarabağlı olduğunu bilirdim. Məhəbbət xanım, Məhəbbət xanım, əhsən, əhsən, o cavab doğrudur, həqiqətən də afərin, amma onu... Ağdamlar yox, onu daha çox kəlbəcəlilər, laçınlar çox istifadə edirlər. Hətta onu qovurmada, səhər yeməyində də istifadə edirlər. Naxçıvan bölgəsində o elə olur ki, səhər şirin çayla onu yiyirlər. Səhər şirin çayla onu nuş edirlər. Odur ki, Naxçıvandan da zənglər gələ bilər. Nə ilə yiyirsiniz? Aaa, qutabla da. Bax, Leyla xanımcə, açıq prodüsörümüz deyir ki, biz onu qutabla yeri, qutabla o deyir, çox dadlı olur, əhsən, ləzzətli olur. Bir dəfə, yeri gəlmişkən, bax, mən onu deyim, bir dəfə Leyla xanım, Leyla, bizim komandamızın Leylası, açıq prodüsörümüz, o bizim üçün bir dəfə burada bir qutab hazırladı. Dedim, mən qutabı biraz başqa cür hazırlayıram. Bizdə elə laçınlar bunu bu formada hazırlamış olub. Dedik, necə hazırlayırsansa, gəl hazırla. Dedim, amma mən hazırlandım mətbəxə heç kez keçməsin. Əl qərəz gəldi, keçdi mətbəxə. Cürbəcür qəribə göyərtlər gətirmişdi özü ilə. Dediyinə görə, onu xüsusi olaraq onun üçün gətirmişdilər, rayondan, başqa bir rayondan gətirmişdilər. Və o göyərtlərdən, yalan nə deyim, bəziləri var idi, keçmən özüm də tanımadım, bilmədim onlar nədir. Qəşən o göyərtləri yudu, təmizlədi, doğradı və xəmiri açandan sonra
Xəmirin içərisinə simitan çəkdi. Simitanı burada şərt olaraq verirəm. Çünki adını deyə bilmərəm. Bu bizim bir sualımızdır. Simitanı çəkdi. Simitanın üstündən nehrə yağlarını düzdü. Nehrə yağının üstündən həmin o göyərtləri əlavə elədi. Göyərtlərin üstündən də bir dənə nəsə əlavə eləmişdi. Nə əlavə eləmişdi? Dayan görüm, yadıma salım onu. Bilmirəm, quş üzümü idi, yoxsa zirinc idi, xırda-xırda. Zirinc əlavə eləmişdi. Zirinci də belə qəşən səpmişdi. Onu büktü, bükəndən sonra əvvəl pörtlətdi burada tavanın üstündə. Pörtlədəndən sonra isə onu göndərdi sobaya. Sobada da biraz başqa cür bişdi. Üstü belə qurumuş şəkildə oldu. Çox dadlı və fərqli bir qutab növü oldu. Düzünü isə mən elə qutab növündən yeməmişdim. Amma bunu da bir ondan öyrənmiş oldum. Bu da bir mənim yeməklər məcməsi olan kitabıma yazıldı. Burger hazırlayıram burger üçün. Hazırladığım burada sadəcə olaraq dana ətidir, soğandır. Əslində, heç mən buna burgerə soğan da vurmuram ətə. Sadəcə olaraq bir daha təkrar edirəm. Əməkdaşlarımızın ricası ilə ətə soğan əlavə elədim. Soğanı ayrıca doğrayıb burgerin içində istifadə etməyəcəm. Duz istiyotdan istifadə elədim. Qəşən-qəşən, bax, bunu hər tərəfi tuturuq. Bir az yasladırıq. Niyə görə? Bəli, bəli, İslam. Əhsən sənə. Ümumiyyətlə, təəssüf ki, demirəm, çünki çox yaxşı operatırsan. Amma səndən gözəl kulinar da olardı. Çünki hər dəfə görürəm, mənim suallarımda daha aktivsən, daha tez onlara fikir bildirirsən və bunlar da mənim həqiqətən də könlümə xoşluq gətirir. Və əşəyən, bax, bu əti döyə-döyə burgerimizi hazırladıq. Toyuqla, İslam, burger olmaz. Chicken sandwich adından sandwich verilə bilər. Chicken burger, yəni toyuq burgeri. Mən o fikri, mən o ifadəni heç ürə qəbul edə bilmirəm. Məşhur fast foodlar şəbəkəsi var ki, onlar verirlər, onlar da təqdim edirlər. Amma heç görəm, mən onu qəbul edə bilmirəm ki, burgerin içərisində toyuq əti olsun. Toyuq əti ilə burger yesən, burger olar ətlə, ətlə onu qəşən-qəşən, bax belə, pişirəsən, pişirəndən sonra onu nuş edəsən. 6 burgerimiz var, ona görə də 6 ət tutmuşam burada. Bunların hər birini ayrı-ayrılıqda pişirəcəm. Pidem isə sobadadır. Qat-qat xəmirdən istifadə elədim və üst duram birbaşa xanımlara. Evdə yeməyə daha çox vaxt sərf edən insanlara çalışın, mətbəxtə çox vaxt keçirməyəsiniz. Asan üsullara qaçın, amma rahat üsullara qaçın. Qat-qat xəmirdə almaq istəmirsiniz, əcəb edirsiniz. O qədər pul ona o paketə verməkdənsə, özünüz evdə qəşən hazırlayın. Hazırlanması da çox sadədir. Limon suyudur, duzdur, undur və ilıq sudan ibarət qəşən bir xəmir yoğursan, sonra da yağını əlavə edirsən, 375 qram yağdır. Onun 75 qramını xəmirin içərisində qatırsan, 300 qramını isə xəmir hazır olandan sonra onu yayırsan, içərisində döyülmüş şəkildə yağı qoyursan, kitab kimi bükürsən, 6 dəfə onu yayıb yenidən kitab kimi bükürsən, göndərirsən onu dondurucuya. Onu bir dəfə eləyə bilərsiniz, bir dəfə o xəmiri eləsə, sizə bəlkə də bir ay, iki ay bəs eləyər. Yəni, almaq istəmirsinizsə, lap yaxşı. Almaq istəyirsinizsə, o da ola bilər. Amma yenə də onu da deyim ki, evdə elədiyiniz kimi aldığınız olmayacaq. Çünki evdə eləyəndə bilirsən nə yağı ilə eləyirsən, necə eləyirsən, hansı formada hazırlayırsan, xəmiri hazırlayarkən əlin təmizliyi nə yerdə idi. Bütün bunların hamısı şərtdir, əlbəttə şərtdir. Bunların hamısı biz axı bu paklıq, təmizlik, yeməyin o xüsusi qaydaları var ki, onlara diqqət edən milləti, onlara diqqət edən xalqıq. Odur ki, bunlar bizim üçün önəm kəsb edir. Bir zəngimiz də var, zəngimizi alaq. Alo. Salam, usta, salam. Əleyküm salam, Kərəm bəy, necəsiz? Çox sağ olun. Nə yapan çətinimiş, necə düşmək? Hə, bax, bu qədər zənglərimizdən isti də olsa... Yaman çətinəymiş, yaman çətinəymiş. Təşəkkür. Nə yaxşı ki, nə yaxşı ki, artıq düşə bildiniz. Neçə dəfə zəng etmişdiniz, bilmirəm, amma nəhayət ki, düşə bildiniz. Bir nömrəmiz var, amma siz maşallah çoxsuz. Bəli, bəli. Kərəm bəy, deyin görək. Mən sizin salı eşitdim, aha. Aha. Mənim olmaq rəhmətli nərəm deyirdi buna. Süd başı. Necə? Süd başı. Süd başı. Bəli. Süd başı, yağı, qaymağı.
Mən belə ifadəni doğrudan da eşitmişəm. Amma mən bunu bir siz harda eşitmişəm. Səhv eləmirəmsə, Cənub bölgəsində mən bunu eşitmişəm. Orada da ona sütbaşı deyirdilər. Qaymaq hissəsinə, yağ hissəsinə. Amma yox, bu cavab doğru deyil. Kərəmi belə yerdə ağlamaq tutur. Təşəkkürlər yenə də Kərəm bəy. Minnətdaram zənginiz üçün. Çox sağ olun. Çətinlik ilə efirimizə düşdü. Çox istərdim ki, qalib olsun, amma təəssüf. Deməli, burgerlərimiz pişmədə sobadan bir küveyt götürüm. Çünki burgerin ətlərini birazdan sobaya göndərəcəm. Sobada onlar pergament kağızını axtarırdım. Aha, sobada onlar yenidən qəşəng pişməlidir. Sobadan əti çıxaranda pidemiz hələ bişmədədir. Pide verilişin sonuna qədər hazır olacaq. Bunlar qəşən bişəndən sonra yağ bir damcı əlavə eləmişdim bura. Amma görürsünüz necə qəşən yağlı şəkildə hazırlanır. Bunu qril tavanın üstündə də eləmək olardı. Tabakanın üstündə də hazırlamaq olardı. Hansı şəraitiniz varsa, necə eləyə bilərsinizsə, o formada da hazırlayın və heç bir narahatçılığınız olmasın. Sosları nə soslardan olacaq, hansı sosları olacaq? Bu barədə də deyəcəm, mütləq. Barbekü sos ona xüsusi dad verir. Daha sonra xardal, Amerikan xardalından istifadə edirəm. Bir də jon deyilən xardallar var. Jon xardallar xırda doğranılmış xardallardır. Belə doğranılmış şəkildə olur. Onlar da gözəldir, amma onları hər adam dadını qəbul edə bilmir. Hər adam onları yiyə bilmir. Ona görə də onu istifadə etməmişdən qabaq. Yaxşı olar ki, əgər ailə üzvlərinizə görə edirsinizsə, artıq ağız dadlarını təxmin edə bilirsiniz ki, kim onu yiyəcək, kim bəyənməyəcək. Bir zəngimiz də var, zəngimizi alaq. Alo. Alo, salam, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Xoş eşitdik sizi. Nərgiz xanım. Bəli. Nərgiz xanım, haradasınız? Bağdasınız, rayondasınız? Bağdayıq, bəli. Bağdasınız. İstirahətiniz necə keçir? Yaxşı, sizin qonşunuzuq, Maşdağada bağdayıq. Ha, Maşdağada bağdasınız. Ha, nə gözəl, nə gözəl, nə gözəl. Və Maşdağada bağdasınızsa, o zaman heç nə soruşmam, çünki bilirəm, Maşdağada bağda havalar necə keçir, ümumiyyətlə istirahət necə keçir, bundan xəbərdar. Bir deyin görək. Bu smetanın Azərbaycanca qarşılığının nə olduğunu bilirsinizmi? Maya. Maya? Maya, bəli. Ağ maya. Ağ maya. Maraqlı cavabdır. Düzündürsəm, gözləmirdim belə bir cavabı. Amma yenə də təşəkkürlər, təşəkkürlər. Çox sağ olun zənginiz üçün, minnətdaram. Maya demişkən, maya nədir? Nədir, Yusif? Droj. Droja maya deyirlər. Əhsən, İslam. Maya deyirlər. Amma droj maya deyil. Maya, Nərgiz xanım düz deyir. Maya südü və yaxud da qatığı və yaxud da nəyisə mayalandırmaq üçün istifadə olunan xam maldır. Amma bizim çörək üçün və yaxud da xəmiri mayalandırmaq üçün istifadə etdiyimiz həmin o qatqının, həmin o qarışığın, həmin o mayanın adı həm də başqadır. Ona biz maya da deyirik, düzdür. Satışda da bir çox yerdə onun üstündə maya yazırlar. Amma onun adı həm də başqadır. Bu barədə də istəyirəm, sual verim sizə. Amma bu sualı hələlik saxlayıram. Bir də yadıma nə düşdü? Çünki satışda olan məhsullar var idi, dedim. Məsələn, gəlin, sizə bir sual verim. Kompot nədir? Bu, sadə bir sualdır. Kompot nədir? Bilirsiniz, zəng eləyin, deyin. Kompot nədir? Baba, mənə bax, bunu deyin. Sadəcə olaraq deyin ki, kompot nədir? Bu qədər rahat və asan bir sualdır. Kompotun nə olduğunu bilənlər, zəng eləsinlər, desinlər. İndi mən bilmirəm. Bax, siz deyin, görüm, kompot nədir? Görək nə fikirlər gəlir. Nə deyirsiniz? Aqil eşitmirəm. Bir də şirin su yox, şirin su deyil. Meyvə suyu da deyil. İslam. İslam meyvə suyu dedi. Yusif, içki növüdür. Yox, cənab rejissorumuz yaxın gəldi. Çox gözəl.
Xoşab. Xoşab dedi İslam. Xoşab dedi ama xoşab da değil. Xoşab da değil. Kompot nedir? Kompot nedir? Kompotun ne olduğunu bilenler zeng edip bize 404-31-10'a desinler ki kompot nedir? Bir sualımız da hele kuvvetedir ki Smitanın hamadan başka adı başka nedir? Ne olabilir? Bak bunu da soruşmuşam sizden. Odur ki iki sualımız kuvvetedir. Zenginizi gözlüyürüm. Pidemiz yavaş yavaş hazır olmadadır, kızarmadadır. Qat qat xəmirin üzərində sosislər, sosislərin altında biber sosundan, biber salçasından çəkmişəm. Üzərində sosislər, sosislərin üstündə pomidor, pomidorun üstündə peynir. O bişməsində mən gözləmədə siz də qəşəng bir pür rəngi çay süzün. Reklam arasından sonra burada olacaq hələlik. Burgerləri hazırlayıram. 6 burgerimiz var. Komandada ən çox sevdiyim dostlarımız kimlərdirsə onlara verəcəm. Yox, bu biraz çətin olur. Çünki 57 nəfərə mən 6 burgeri necə bölüm? Bax, bu biraz çətin olacaq. İş arasındadır ki, onların arasında vegetarian olan da yoxdur. Onlar arasında soğandan ümumiyyətlə imtina etmir, soğan yemək istəməyənlər də yoxdur. Onlar arasında hazır sosları mən yemirəm, hazır sosları mənlidir deyən də yoxdur. Onlar hamısı burgeri çox sevirlər. Ona görə də bu 6 burgeri hazırlayıram. Veriliş bitən kimi mən də dərhal buradan qaçıram. Kim hansından götürdü, nuş elədi, onlarlıqdır. Zarafat edirəm təbii ki, çünki burada 57 nəfər əməkdaşımız varsa, onlardan hər gün 42-si bax bizimlə burada hazırlanan yeməklərdən nuş edirlər. Birlikdə biz burada komanda olaraq əyləşirik, yeriniz məlum, dəyərli izləyicilərimiz. Və biz birlikdə o əşən-əşən əyləşirik, cürbəcür, kiminsə ad gün olanda ona yaş keçirdirik, kiminsə xoş gün olanda o günü qeyd edirik, kiminsə xüsusi özəl həyatı, özəl hadisələrini özəlliklə burada qeyd edirik. Bambaşqa tortla, yeməklə, içməklə hər zaman mətbəximiz bol, ruzu, bərəkətli keçir. Və iş həmişə iş olaraq yox, o həm də sənin üçün bir ailə ortamında olmalıdır ki, o işdən də zövq alasan. Bir işə gedəndə, bir işə başlayanda ki, sən orada o mehribançılığı görmürsən, o mehribançılıqla oturub yeyib içmirsən. Sənin də hər gündə əməkdaşlar, sən onlardan, onlar səninlə hal-əhval tutmurlarsa, onlar sənin işlərindən, sən onların işlərindən xəbərdar olaraq bir-birinizə dəstək olmursunuzsa, valla o işdə mən əminəm ki, heç kəs sevgi ilə işləyə bilməz. Odur ki, bizdə bu sevgi hər zaman olduğu kimi yüksək səviyyədə və bu sevgi ilə də mən burgeri hazırlayıram. Amerikan xardalı burger çörəyinin üstünə çəkdim və bunun üstünə də pişirilmiş burger ətlərindən əlavə edəcəm. Bunu qəşən-qəşən bura çəkək. Günay xanım zəng edib. Allo. Allo, salam. Əleyküm salam. Günay xanım, necəsiz? Çox sağ olun, yaxşıyam. Siz necəsiz? Təşəkkürlər, Günay xanım, təşəkkürlər. Haradan zəng vurursunuz? Göyçaydan. Göyçaydan, bəh, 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 bəh. Mənim ən çox sevdiyim amma heç vaxt olmadığım bölgələrimizdən biri Göyçay. Sizi gözləyirik Göyçaya. Hər dəfə nar festivalı olanda deyirəm ki, bu dəfə Göyçaya gedəcəm. Elə o bu dəfə gələn dəfəyə qalır, gələn dəfə obisi dəfəyə qalır, hər dəfə uzana-uzana gedir. Göyçayda havalar necədir? Havalar çox istidir. Çox istidir? Çox istidir, bəli-bəli istidir havalar. Mən əksinə biraz sərin bilirdim oraları. Yox, heç sərin deyil. Heç də sərin deyil. Göyçayın özünə məxsus yeməklərindən hansıları adını çəkə bilərsiniz? Özünə məxsus? Yəni, bizdə hər şeydə nar olur, hər yeməkdə. Yəni, özünə məxsus. Nar qovurmadan mı desək? Ola bilir, nar qovurma. Deyirsən, mətbəxlə aranız yoxdur? Yox, çox yoxdur. Elə danışdığınızdan, ifadələrinizdən başa düşdüm ki, mətbəxlə aranız yoxdur. Bəs, amma bilgiləriniz deyirsən var, çünki mənim suallarıma cürət edib, zəng edib, cavablandırmaq istəyirsinizsə, deməli ki, mətbəx barədə bilgiləriniz var. Bəli, biraz. Yəni, çox olmasa da bilgim var. Aha, buyurun, cavabınızı işləyək. Cavabım çiyadır. Nə? Çiya.
Çiya? Bəli. Çiya. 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 Nə bilim, valla qalmışam iki daş arasında. Cavabı qəbul eləyim, yoxsa eləmiyim. Əslində, çiya başqa bir şeydir. Orada A-ni Y ilə əvəz eləsəydiniz, bu olardı cavab doğru. Amma bəlkə də bu sizin üçün belə ləhcəyə görə, dilə görə, bölgəyə görə fərqli səslənir. Amma mən yenə də doğru qəbul edirəm. Günay xanım, təbriklər, təbriklər. Hədiyəniz bax burada, Xəzər televiziyasında. Gələ bilməsəz, siz bura xəbər edin. Bizim prodüserlərimiz sizin üçün bunu necə lazımdır, sizə göndərərlər. Heç nə rahat olmayın. Birbaşa Göyçəyə göndərərlər sizin üçün. Sualınız da var idi mənə. Bəli. Belə bir sualım var ki, ət yeyəndə onun yanında nə yeyə bilərik ki, bizə ağırlıq yaratmasın? Yəni, nə məsləhət, tərəvəz, necə, nəsə bir məsləhət görə bilərsiniz bizə? Hə, ət yeməklərin yanında nə qəbul edək ki, onlar tez həzm olunsun bir sözlə, hə? Aydındır. Təşəkkürlər zənginiz üçün. Çox sağ olun, minnətdaram. Bu sualınızı cavablandıracağım. Yayda... İnanmıyorum sizə, bu elə xanımları narahat edən bir sualdır ya. Heç bir bəy hələ soruşmayıb ki, əti tez həzm eləmək üçün nə qəbul edim? Çünki bəylər bunun yolunu yaxşı bilirlər. Amma xanımlar üçün deyim ki, ət yeməklərinin yanında yaxşı olar ki, turşuluğu artıq olan qidalardan istifadə edəsiniz. Çünki turşuluğu artıq olan qidalar mədə turşuluğuna da təsir göstərir. Amma çox da turş yemeyin, çünki onun həm də zərəri ola bilər. Və mədə turşuluğuna təsir göstərir və təsiri ilə də həm də onun sovrulmasını tezləşdirir. Qidanın sovrulmasını tezləşdirir. Ona görə də ət yeməklərinin yanında bir çox yerlərdə cürbəcür salatlardan istifadə edirlər. Pide hazırladım. Pidenin hazırlanması üçün qat-qat xəmirin üstünə biber salçası çəkdim. Biber salçası xüsusi bir dad verir ona. Barbekü sos kimdir, Yusuf? Yusuf, sən nə cəb? Barbekü sosu onda. Sən ki, belə hazır sosları sevməzdin. Fərqli dad üçün. Ola bilər, ola bilər. Niyə də yox. Barbekü sos əlavə etmək olar, olar. Bax, Yusuf dedi, bizim operatorumuzdan gəldi bu təklif. Ola bilər, siz də ondan istifadə eləyə bilərsiniz. Barbekü sosla ona fərqli və qəşəng bir dad gətirə bilərsiniz. Mən amma biber salçasından istifadə elədim. Biber salçası ona turşuluq, turşuluqla yanaşı həm də acılıq verəcək. Biber salçasının üstündən sosisləri düzdüm. Sosislərin üzərindən əlavə elədim pomidor, halqaları doğranmış pomidor. Pomidorun üstündən də pendir və bizim pidemiz hazırdır. Keçid alıram burgerimizin çörəyinin birinə xardal çəkdim. Digərinə barbekü sos çəkirəm. Və yavaş-yavaş başlayırıq bunun içliyini yığmağa. Pomidor. Soğan nazik halqavarı şəkildə doğrayıb. Bax, bura soğandı qoya bilərsiniz. Bir daha təkrar edirəm ki, əməkdaşlarımızın istəyi ilə, əməkdaşlarımızın xarşı ilə mən oradan soğanı çıxartdım. Soğanı ətə qatdım. Lalə xanım zəng edib. Alo. Alo. Salam əleyküm. Salam, ağa, necəsiz? Təşəkkürlər, Lalə xanım. Çox sağ olun. Haradan zəng vurursunuz? Mən sizə Gəncədən zəng vururam, hal-hazırda. Gözəl Gəncə, gözəl Gəncə. Adı dillərdə olan Gəncəmiz. Gəncədə hava necədir indi? Hava çox gözəldir, amma ki, dünən gecə dəhşətli dərəcədə yağış var idi. Dünən yağış var idi? Bəli. Yağış gözəldir, yayda xüsusilə gözəldir, deyim sizə. Bəli, bəli, meyvələrimiz bol olacaq. İnşallah, inşallah. Mən suala cavab vermək istəyirdim. Buyurun, buyurun, buyurun. Kompot nədir? Xoşab. Mən bildiyim xoşab. Xoşab deyirsiniz. Xoşab deyil. Xoşab barədə açıqlama edəcəm. Amma xoşab barədə açıqlama eləsəm, suala cavab artıq məlum olacaq. Çox sağ olun zənginiz üçün. Sualınız varmı? Sağ olun.
Təşəkkürlər, sağ olun. Çox sağ olun, minnətdaram. Təşəkkürlər dəyərli izləyicilərimiz, dinləyicilərimiz. Gəncədən də zəngimiz gəldi. Oyun olsun, inşallah yaşayış artıq orada da başlasın. İnşallah Şuşadan zənglər gəlsin, Şuşadan fikirlər gəlsin, Şuşadan gələn sözlər oradakı havadan deyilsin ki, ayağa kərim, bu dəqiqə burada bir yağış yağır ki, yağış öz ruzusu ilə sözün əsl mənasında torpağın ətrinin bərəkətini bizim üçün artırır və buradan oh, gözəl ətir gəldi, ətin ətri ərimiş pendirlə birlikdə. Ət maşallah yağlı ətdir ya, çünki baxıram ki, tavada qızardanda da mən onun az yağlı tavada pişirmişdim. Daha sonra bunu bax qoydum sobanın üstünə, yenə də gönlə qədər yağı çıxır bunun. Nə gözəl, bunu da əlavə etdik bura. Ərimiş pendiri ilə bir yerdə bunun fərqli bir dadı, fərqli ləzzət olacaq. Əgər fikir vermişsinizsə, insanın yeməyə qarşı olan psixologiyası, yeməyə qarşı olan yanaşma tərzi elədir ki, ərimiş pendirlə, əridilmiş pendirlə ətin bir-birinin qarışığının kəsilməsi, suyunun çıxması hər bir insanın ağzında, hər bir deməzdim, çünki bu mənə də o qədər təsir göstərmir, bir çox insanların ağzında sulanma əmələ gətirir. Keçubdan da istifadə edirəm. Hərəsində bir qaşıq. Bunun yanında kartof qızartması. Kartof nəyi? Nə dedin, Yusif? Eşitmirəm. Kartof krokeri. Sağ ol sənə. Kroker nədir? Haradan bilirsən sən o krokeri, Yusif? Pürədən əlində Antalya'da bir yerdə yemişik, düz deyir. Antalya'da biz bir yerdə çəkilişdə olmuşduq 2016-cı ildə. 2016-cı ildə və orada böyük yeməkxana vardı, restoran vardı və həmin o restoranda cürbəcür mətbəxlər vardı ki, o mətbəxlər təqdim olunurdu. Orada krokerlər də verilirdi. Krokerlərin içərisində balıq krokerdi. İslam da bizim nə idi? Bax, balıq, onun da yadında qalıb. Balıq krokeri də vardı, kartof krokeri də vardı. Hətta göbələk krokeri də vardı. Bilməm, dostlar, siz yemişdiniz ondan yoxsa yox. Kroker məhz belə püre formasında hazırlayırlar. Sonra barmaqvari formada onu belə boru kimi tuturlar, onu urvalayırlar. Urvalayandan sonra dolu yağda qızardırlar. Çox maraqlı və ləzzətli bir qəlyan altıdır. Bunun yanında kroker doğrudan da qəşəng olar. Əla bir dad verər bunun üçün, bunun yanında olaraq. Buna artıq əlavə soslar vermirəm. Burger çörəkləri hazırda, hazır satışda olur. Burger çörəyindən istifadə edirik. Rahat bizim burgerimizdə hazırladıq. Burada qat-qat xəmirdən istifadə edərək pide də hazırladım. Soslarım da burada. Suallarım isə biri cavabını tapdı. Çiyə. Bəli, bəli, bəli. Çiyə. Xamanın, simitanın həm də başqa adıdır. Çiyəni hazırlamaq məxsusi olaraq bizdə həm Qarabağlara, həm İrəvanlara, həm Borçalı və halın olanlara onlara məxsus və onlar onu xüsusi ilə hazırlayırlar. O, bir çox simitanlardan qat-qat artıq ləzzətə malikdir. Çiyə ilə qəşən qovurma da eləyirlər. Çiyə qovurması var. Çiyə qovurmasını məxsus olaraq küpdə hazırlayırlar. Küpün içərisində kartof və əti öz yağına düşənə qədər, özü qızaranın qədər küpün içərisində saxlayırlar. Daha sonra onun üstünə çiyə əlavə edib onu qarışdırırlar. Və bu qovurma, çiyəli qovurma çox məşhur və çox ləzzətli yeməklərdən biridir. Zəngimiz var. Alo. Alo, salam. Əleyküm əsalam. Şəkidən. Bəli, bəli. Gülnaz xanım, xoş eşitdik və Şəkiyə də salamlar. Şəki də çox gözəl dilbər görüşələrimizdəndir. Şəkidəki dağlar, Şəkidəki yollar,
Şəkidə tarix qorunur və Şəki nə qədər tarix olsa da, nə qədər qədimi olsa da, müasir dövrə qədər öz təmizliyini, öz paklığını qoruyub və bu günə qədər də həmin o təmizliyi, həmin o paklığı qoruyub saxlaya bilir. Baxırsan ki, Kərvansaraya gedirsən, gedirsən Kərvansaraya gəzirsən, nə varsa hamısı köhnədən o vaxtdan qalanlardır. Amma təmizdir, səliqəlidir. Deməli, ona gözəl baxırlar. Gündəz xanım, Şəkinin hansı tərəfindən zəng vurursunuz? Mən Şəkinin özündən zəng vururam. Əcəb eləyirsiniz. Deyin görək, kompot nədir? Kompotun ikinci adı kimi mən meyvə şirəsi deyə bilərəm. Meyvə şirəsi? Bəli, başqa heç bir şey ağıma gəlmir. Aydındır. Təşəkkürlər Gündəz xanım. Çox sağ olun zənginiz üçün. Minnətdaram, sualınız vardı mənə. Bəli, mənim sualım var idi. İndi hal-hazırda hazırladığınız, məsəl üçün, hamburgerlər var. Onlar yenə də fast foodlar, yenə də ziyanlıdır. Yoxsa onları hər hansı bir sağlam qıda kimi hazırlamaq mümkündür? Əla sualdır. Təşəkkürlər. Bəli, yenə də ziyanlıdır. Niyə görə ziyanlıdır? Və bunlara görə. Bu sosları oradan çıxartsaz, bu sosların əvəzinə başqa pomidordan və yaxud da özünüz üçün acika kimi və yaxud da cürbəcür soslar hazırlayıb, o soslardan əlavə etsəz, bu burger çörəyini hazır yox, özünüz evdə bişirsəz, özünüz evdə hazırlasaz, onda o sağlam olacaq. Onda onu rahatlıqla qəbul edə bilərsiniz. Amma indi mən ona sağlam deyə bilmərəm. Həm də orada istifadə olunan pendirə görə. Çünki pendirin tərkibində istənilən halda orada palma yağından istifadə olunaraq hazırlanır. Yəni, tam olaraq onun tərkibində bələd olmadığım üçün və əmin arxayınlığım olmadığı üçün ona mən sağlam qıda deyə bilmərəm. Yeməklərimiz hazır. Suallarıma bir sualına cavab tapıldı. Digər sualım isə hələ də qüvvədədir. Kompot nədir? Kompot Azərbaycan dilində nədir? Bunu bir çox yerlərdə mən desəm, bəlkə də gözünüzün qarşısına gələcək. Hətta konservləşdirilmiş bir çox məhsulların üzərində də görürsünüz ki, yazılıb ananas kompotu, şaftalı kompotu, ərik kompotu, cürbəcür kompotlar olur burada. Ona görə də bəlkə də bu sizin üçün bir ipucu oldu. Cavab gözləyirəm, sualıma cavabı gözləyirəm. Qaldı yeməklərimizə burgeri necə hazırladım, burgerin dəsturundan bir daha üstündən keçək. Üç cür sosdan istifadə edim, xardal, barbekü, keçub. Fərq yoxdur, üstünə çəkdiniz, birinci qata çəkdiniz, ikinci qata çəkdiniz, əsas odur ki, onun içərisində o olsun. Ətə çəkdiniz, heç bir fərqi yoxdur bunun. Daha sonra iceberg kələmdən istifadə elədim. Ətin hazırlanması üçün sadə dana əti, qara tikə dana ətini ət çəkən maşından keçirdirsiniz, ona duz, istiot qatırsınız və onu küftə formasına tutub, bitoşka formasına gətirirsiniz, biraz yasladırsınız, tavada iki tərəfli onu qızardırıq, bişiririk. Bişirəndən sonra isə üstünə pendir əlavə edib göndəririk sobaya. Nazi doğranılmış pomidor, nazi halqaları doğranılmış duzlu xiyar, nazi halqaları doğranılmış qırmızı soğan və yaxud da ax soğan, mən soğanamı ətə qatmışdım. Bunları qat-qat bir-birinin üstündən yığırsınız, iceberg kələmlə birlikdə kahı da olar, heç bir fərqi yoxdur. Bunları qəşən-qəşən bir-birinin üstündən yığdınız, üstünü bağladınız, yanında kartof qızartması da verə bilərsiniz, kartof fri də verə bilərsiniz, kartofdan krokir də verə bilərsiniz, cür-böcür zövqünüzə uyğun şəkildə onları bu formada dadlandıra bilərsiniz. Sadə burger çörəkdir, hazır almışam, özüm bişirməmişəm, amma özünüz bişirsəniz daha yaxşıdır. Necə bişirilir? Burger çörəyinin də bir dəsturunu verim sizin üçün. 1 kiloqram unu əliyirsiniz, ələnəndən sonra onun içərisində 25 qram maya əlavə edirsiniz, yaş maya əlavə edirsiniz. Bir ədəd yumurtanın ağını əlavə edirsiniz, sarısını qətiyyən qatmırsınız. Daha sonra sirkə əlavə edirsiniz, bir çay qaşığı sirkə. Bunu yaxşıca qarışdırırsınız, ilıq suyla xəmir yoğurursunuz. Yoğrulmuş xəmirə az miqdarda xəmirə həm də şəkər tozu və duz da qatırsınız, bu önəmlidir. Xəmirə bir az miqdarda dur yağ əlavə edirik, xəmiri yenidən başlayırıq yoğurmağa. Gözləyirik xəmirin gəlməsi üçün, qabarması üçün bir müddət, təxminən 2-3 saatdə yaxın. 2-3 saatdan sonra xəmirdən xırda kündələr tuturuq. Həmin o kündələri gözləyirik gəlməsi üçün. Biraz kündələri yasladırıq ki, kündələr burger çörəyinə uyğun şəkildə qabara bilsin. Qabardıqdan sonra onun üzərinə yumurta sarısı ilə duru yağ qarışığından çəkirik. Daha sonra göndəririk sobaya. Sobada 200 dərəcədə qəşən bişənə qədər gözləyirik. Üzərinə istədiyiniz ax küncütdən və yaxud da qovrulmuş küncütdən, qara küncütdən xaş-xaş
yaşdan, ama adeten onlar küncüt, sarı küncüt sevirlər. Bu küncütdən əlavə edirik ve göndəririk onu pişməyə. Pişəndən sonra mütləq gözləyirsə soyusun. İstisə onu kəsmək olmaz, yoxsa içərisi xəmir olacaq. Ve burger çörəkləriniz hazırdır. Bu çörəyi hazırlayıb dondurucuda 10 günə qədər saxlaya bilərsiniz. Uşaqlarınız üçün məktəbə bir inşallah məktəb vaxtı da gəlir. Uşaqlarınız üçün onu bir buterbrot formasında və yaxud da dənizə gedəndə, piknikə gedəndə özünüz üçün rahat bir hazır şəkildə çörək əldə etmiş olacaqsınız. Qaldı ki pideyə, pideni hazırlamaq üçün sadə qat-qat xəmirdən istifadə edim. 3 qat-qat xəmiri bir-birinin üstünə qoydum. Onu qəşən yaydım. Yayandan sonra onu bax belə formaya gətirdik, oval formaya gətirdik. Kənarlarını bərkitdik, mərkəzinə əlavə etdim biber salçasından. Biber salçasının üstünə sosiskaları düzdük. Sosislərin üzərindən pomidor əlavə elədim. Pomidorun üzərindən mozzarella pendirindən qoydum. Sulugonidən, Holland pendiri, əriyən digər pendirlərdən də istifadə edə bilərsiniz və göndərdim sobaya. Tam bişəndən sonra onu bax bu formada servis edirik. Yaxşı olar ki, onu isti-isti yəsir. Çünki pidenin əsas özəlliyi məhz onun isti yeyilməsindədir. Qat-qat xəmir yox, pide xəmiri istəyirəm deyənlər üçün isə pidenin xəmirinin də dəsturunu vermək istəyirəm. Bir stəkan xrustal stəkanlardan söhbət gedir. Bir stəkan isti su, bir stəkan soyuq su, bir çay qaşığı duz, bir çay qaşığı şəkər tozu, bir xörək qaşığı duru yağ. Bunları qəşən qarışdırırsınız və üzərinə un əlavə edirsiniz. Un təxminən 900 qram gedəcək. Un əlavə edəndən sonra xəmiri yoğurursunuz. Eyni qayda ilə 3 saat xəmirin dinlənməyini gözləyirsiniz. 3 saatdan sonra xəmirdən istənilən müəyyən formalar tutursunuz. Məcbur deyil ki, məxsus olaraq bu formada onu hazırlayasınız. Onu böyük formada, daha enli formada da eləyə bilərsiniz. Və bu formada qəşən bir yeməyimizi hazırlayırıq. Qəlyan altımız qaydada hazır olur. Və kompot nədir bilənlər? Hələ yoxdur. Hələ doğru cavab gəlməyib. Redaktorumuz, və sözü necə bilirsən, de görüm. Yox. Bu doğru cavab deyil. Bizim yeni operatorlarımızdan, yeni deyil, çoxdan bizimlə işləyir. Hərdən birdən gəlir. Elçin bax buradadır, görürüm. Elçin, kompot nədir? Düz deyirsən. Nəyin adıdır? Düzdür. Əhsən sənə, ama heç kəsə demə. Hələ heç kəsə demə, kompotun adını bir nəfər tapdı. Kompot nədir? Kompot nədir, onu mənə başa salan bir nəfər oldu. Bağırdan əl qol ilə göstərdi ki, nədir, nə deyir? Düz deyir. Odur. Amma sizdən soruşuram. Xoşab deyənlərə demək istəyirəm ki, xoşab nədir? Xoşab, xoş ab. Yəni, xoş su deməkdir. Xoşab. Cavabı açıqlayayım. Verişimizin vaxtının bitməsinə nə qədər qalıb? Elçin hələ deməyə heç kəsə. Verişimizin vaxtının bitməsinə az qalıb. Gəlin, mən onun cavabını açıqlayayım. Deməli, zəngimiz varsa qoşaq, yoxdursa cavabı açıqlayıram. Cavabı açıqlayıram o zaman. İzləyicilərimizi də çox intizarda saxlamayaq. Kompot nədir? Kompot istənilən meyvənin bişirilmiş formasıdır. Lakin suda bişirilmiş formasıdır. Onun suyu isə kompot suyu adlanır. Həmin su xoşab adlana bilər, amma kompot özü bizim o bankalarda, butulkalarda aldığımız həmin o içkilər ki var, onun içərisindəki meyvələrdir. O meyvələrin suyu xoşabdır, həmin o meyvələr isə kompotdur. Əgər bir çox yerlərdə, satışlarda diqqət etmişsinizsə, yazılıb ki, ananas kompotu. Ananas kompotu, baxırsan ki, konservləşdirilmiş ananasdır. İçərisində ananaslar doğranılmış şəkildə, amma onun şirəsi çox az miqdardadır. Kompot məhz konservləşdirilmiş, bişirilmiş meyvənin formasıdır, meyvənin adıdır. Kompot. Və bu da belədir. Elçin, əhsən, təşəkkürlər, bax, diqqətin üçün. Mən əminəm ki, sənə gəl burada hər gün olsan, tez-tez olsan, bütün suallarımı cavab tapacaqsan. Biz səninlə, daha heç kəs bu cavab tapmadı, qəşən bir çay qoyuram burada. Sənlə birlikdə qəşən şirinliyyatla çay içirik. Özünüzdən müğayyət olun, görüşmək ümidi ilə hələlik.